بسم الله وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد أعزائي قرداشلار həmişə olduğu kimi sizə Allah'tan qorxmağı ve Peygamberimiz sallallahu aleyhi ve sellemin yolunu tutup yetmeyi nəsib edirəm. Allah subhanahu ve teala Kur'an-ı Kerim'de buyurur ki İnnemə əkramakum indallahi ətqabun. Həqiqətən Allah yanında ən hörmətli olanınız Allah'tan ən çox qorxanınızdır. Müminler Allah yanında ancaq Allah qorxusu müttəqi olmaqla seçilirlər. Onların bir-birlərindən üstünlüyü ancaq təqvaya görədir. Allah üçün nə varlı, nə kasıb deyilən bir məhkum yoxdur. Allah Subhanahu Taala bizim zahiri görünüşümüzə, geyimimizə baxmır. Qəlblərimizə və əməllərimizə baxır. Odur ki, əməllərimizi, qəlblərimizi düzəltməliyik. Ayələrin birində buyurur ki, Yə eyyühəlləzinə əmən, ittəqullaha vəltənzur nəfsun mə qəddəməti xadir. Vəttəqullaha innəllaha xabirun bimə təməli. Möhtəşəm ayədir bu ayə. Subhanallah, ayəyə diqqət edin. Müraciət kimədir? Möminlərə. Ey iman gətirənlər! Mömin olmağımız bəs eləməz. Bəs eləsəydi, ayənin ardınca deməzdi, Allahdan qorxun. Ey iman gətirənlər, Allahdan qorxun. Deməli, Allahdan qorxmayan özünü mömin sayan insanlar da var. Özünü mömin sayır, lakin zinasını edir, şərabını içir, qumarını oynayır, oğurluğunu edir və sair günah işlərini görür. Özünü də mömin sayır. Bu bəs eləmir. Mömin olmaqla yanaşı, Allah qorxusu da olmalıdır ki, Allah yanında ən hörmətli olanlardan var. Və ayənin ardı gəlir. Hər kəs sabahı üçün nə etdiyinə baxsın. Hər kəs hər axşam evinə qayıtdıqda düşünsün. Sabahı üçün nə edəcək? Nə əməllər edəcək? Rəbbinin huzuruna nə cür gedəcək? Üzü ağ mı gedəcək, üzü qara mı? Və diqqət edin, eyni bir ayənin içində ikinci dəfə təkrar gəlir əmr formasında. Allahdan qorxun. Allah sizin nə etdiklərinizdən xəbərdardır. Eyni ayədə iki dəfə Allahdan qorxun, Allahdan qorxun. Təkrar edin. Allah qorxusu bu dərəcədə mühüm məsələdir. Təqvalı olmaq üçün, müttəqi olmaq üçün əlimizdən gələni eləməliyik. Eləməsək, özümüzdən sonra heç bir şey qoyub gedə bilməyəcək. Sabahımız üçün heç bir şey qura bilməyəcək. Sabahı üçün deyəndə qiyamətə qədər insan, yəni mümin, özü üçün elə şeylər qura bilər ki, o qurduğu ona qiyamətə qədər savab gətirər. Bu da nədir? Rasulullah sallallahu aleyhi ve sellem hədislərin birində buyurur ki, Adəm övladı vəfat etdikdən sonra onun əməl dəftəri bağlanır. Əməlləri dayanır. Artıq savab qazana bilmir. Üç şeydən başqa. Üç şey ölümündən sonra belə ona savab gətirir. Və bir-bir sadalayır. Ardı arası kəsilməyən sədəqə, faydalı elm və valideyn üçün dua edən əməli salih övlad. Ardı arası kəsilməyən sədəqə deyəndə nə qəsd edilir? Yəni, məsələn, hansısa bir kasıb ölkədə artizan qurğusu qazdırmışsan, su çıxır, o kasıb insanlar o sudan istifadə etdikləri qədər sənə savab yazılır. Məktəb tikdirmisən, o məktəbdə oxuyanlar, o məktəb durduqca sənə savab yazılacaq. Yol çəkdirmisən, ağac əkmisən və s. və s. Elədiyin qaldıqca sənə savab yazılacaq. Faydalı elin, özündən sonra kitab qoyub getmisən. O kitabı insanlar nə qədər oxusa, o qədər sənə savab yazılacaq. Və hərdən alimlər olub ki, hərdən onlara elə gəlib elədikləri insanlar tərəfindən qəbul olunmur. Hətta elələri də olub ki,
Allah'tan özünə ölüm diləyir. Allah'a qovuşmağını istəyir. Dua edir ki, Allahım, əgər mənim yaşamağım xeyirlidirsə məni yaşar, ölümüm xeyirlidirsə məni öz dərgahına qovuşdur. Buxari, rahimahullahı hər tərəfdə sıxışdırırlar. Öz vətəninə qayıdır, orada da sıxışdırırlar. Gedir bir kətdə məskunlaşır, əllərini qaldırır, Allaha yalvarır, deyir ki, Allahım, bu dünya genişliyinə baxmayaraq mənə dar gəlir. Əgər yaşamağım xeyirlidirsə məni yaşat, ölümün xeyirlidirsə məni öz dərgahına qoşdur. Tələbələrindən biri yazır ki, yuxuda Peyğəmbər sallallahu əleyhi və səlləm gördüm. Gördüm ki, məhşər günü Peyğəmbər sallallahu əleyhi və səlləm sahabələri ilə durub, kimisə gözləyir. Yaxınlaşdım ona, dedim, ya Rasulullah, kimi gözləyirsiniz? Dedi, Muhammed ibn İsmail Əl-Buxarini gözləyir. Yuxudan oyanıb, sevinə-sevinə, qasa-qasa gəldim onun yanına ki, onu müjdəliyim, gəlib gördüm ki, o artıq vəfat edir. Heç bilərdim ki, onun vəfatından sonra Allah s.ə.v. onun kitabına o dərəcədə bərəkət verəcək. Allahın kitabından sonra ən səhih, ən mötəbər kitab sayılır. Budur, faydalı elm. Qiyamətə qədər ona savab gətirəcək. Və nəhayət, valideyni üçün dua edən əməli salih övlad. Əgər övladlarınızı İslam ruhunda tərbiyə etsəniz, onlar mümin kimi böyüyüb boya başa tapsalar, ondan sonra onların başını buraxsanız, özləri həyatda özlərinə yol tapsalar, nə qədər yaxşılıq edəcəklərsə, nə qədər xeyirxah işlər görəcəklərsə, nə qədər Quran oxuyacaqlarsa, nə qədər dua edəcəklərsə, hamısının savabı sizə gələcək. Və müminlər arasında yaxşılıq edənlər iki qismə bölünür. Varlılar və kasıblar. Varlılarda elə gözəl xüsusiyyətlər var ki, kasıblar onlara qismə edir. Kasıblarda da elə gözəl xüsusiyyətlər var ki, varlılar onlara qismə edir. Hər ikisi Allah dərgahında gözəl insanlardır. Ən yaxşıları isə təqva ehli, Allahdan qorxanlar. Əvvəl varlılardan başlayalım. Varlıların nəyinə qifdə edir? Nəyinə həsəd aparır? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iki sinif insan var ki, onlara qifdə etməyə dəyər. Onlardan biri o şəxslərdir ki, Allah s.ə.v. onlara çoxlu var dövlət kəta edib, onlar da o var dövlətdən Allah yolunda xərcləyir və onlara baxıb deyirsən, kəş mənim də bu qədər var dövlətim olardı. Mən də onun kimi Allah yolunda var dövlətimdən xərcləyərdim. Və bir də o şəxslər ki, Allah onlara Quran oxumağı öyrədir. Elm bəxş edib, onlara baxırsan deyirsən, kəş mən də onun kimi Quranı bilərdim. Elmim olardı və insanlara öyrədərdim. Həmçinin hədislərin birində deyilir ki, kasıb mühacirlər Peyğəmbər sallallahu aleyhi və sələmin yanına gəlir və deyirlər, ya Rasulullah, varlı qardaşlarımız yüksək məqamlara, çoxlu savablara nail olur. Rasulullah sallallahu aleyhi və sələm deyir ki, nə olur ki? Onlar izah edir, deyir, onlar da bizim kimi namaz qılır, oruç tutur. Lakin Allah yolunda zəkat sədaqə verir, yaxşılıqlar edir. Bizim imkanımız yoxdur deyə biz o yaxşılıqları edə bilmirik. Peyğəmbər sallallahu aleyhi ve sellem onlara deyir ki, istəyirsinizmi sizə elə bir şey öyrədim, onu etdiyiniz təqdirdə onlara çatasınız və hətta onları keçəsiniz. Sizin elədikləriniz istisna olmaqla heç kəs sizə çata bilməz. Və öyrədir. Sadə şeyləri öyrədir. Deyir, hər namazdan sonra 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allah qarəyə. Sadə sözləri deməklə təsəvvür edin. O boyda var dövlətləri xərcləyən insanlara çatırsan. Lakin bir müddət keçəndən sonra həmin o kasıb mühacirlər yenə Peyğəmbər s.ə.v. yanına gəlir və deyir, ya Rasulullah, varlı qardaşlarımız bu zikirləri bizdən öyrəndilər. İndi onlar da zikirdir. Biz yenə onlara çata bilmirik. Və Peyğəmbər s.ə.v. deyir, Zəlikə fadlullahi yüktih mən yaşar.
Kur'an'ın bir ayetidir. Allah s.a. bu ayette buyurur ki, bu Allah'ın lütfüdür. Allah onu istediğine bahşedir. Var böyle, Allah'ın lütfüdür, onu ancak istediğine bahşedir. Hadislerin birinde Peygamber sallallahu aleyhi ve sellem varlı Müslümanları tarif eder, diyor ki, malından kasıplara, yetimlere ve misafirlere veren varlı Müslüman ne güzel bendedir. Ne güzel bende. Ve başka bir hadiste yine bir yetime, dul kadınlara, kasıplara el tutan mümin kimse, gündüzleri oruç tutan, geceleri ibadetle geçiren ve Allah yolunda vuruşan mücahide beraberdir. La ilahe illallah. Subhanallah. Fikir verirsiniz mi? Savabın derecesine bakın. Yetime el tutan, dul kadınlara kömek eden, kasıplara bakan. Yine hadislerin birinde hele sübh namazı iken, sübh namazından sonra Peygamber sallallahu aleyhi ve sellem sahabelerine sual verir. Bir hansı biriniz oruç tutur? Hamı susur. Ebu Bakr es-Sıddık radıyallahu anh bir men ya Resulullah. Yine sual verir. Hansı biriniz hasteye baş çekir? Hamı susur. Yine Ebu Bakr radıyallahu anh bir men ya Resulullah. Yine sual verir. Hansı biriniz dəfinde iştirak edir? Hamı susur. Yine Ebu Bakr radıyallahu anh bir men ya Resulullah. Ve nihayet sonuncu sualını verir. Bir hansı bir niz kasıba sedaka verir. El tutur. Hamı susur. Yine Ebu Bakr radıyallahu anh diyor ki, men ya Resulullah. Peygamber sallallahu aleyhi ve sellem meşhur sözünü deyir. Deyir ki, kimde gün ərzində bu dört xislət cəm olunarsa cənnəti kazanır. Dört xislət bir gün ərzində kimdə cəm olunarsa cənnəti kazanır. Yenə hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allaha ibadət edin. Ər-Rəhman olan, mərhəmətli Allaha ibadət edin. Kasıblara yemək verin və salamı yayın ki cənnəti kazanır. Belə etsəniz, cənnəti qazanacaqsınız. Allaha ibadət etsəniz, salamı yaysanız və bir də kasıba əl tutsanız, cənnəti qazanacaqsınız. Salamı yaymaq bilirsiniz, cənnətin açarıdır. Onsuz cənnətə girə bilməyəcəksiniz. Salam verməsəniz, salamı başqa bir sözlə əvəz eləsəniz, cənnətə girməmək ehtimalı böyükdür. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, iman getirmeyince mümin olmayınca cennete girebilmezsin. Kardeş olmayınca mümin olabilmezsin. İsteyirsiniz mi size öyle bir şey öğretin, onu ettikçe kardeş olasınız, birbirinize salam verin. Ve bir şeyi de vurgulamak istiyorum ki, kıyametin alametlerindendir ki, Peygamber sallallahu aleyhi ve sellem bir vakit gelecek, biri diğerine salam verende, o biri təəccüblə deyəcək ki, bu mənə niyə salam verir? Haradan tanıyır mənə? Bədbəxtçiliyə baxın. Həqiqətən də qiyamətin əlaməti yaxınlaşır və o əlamətləri siz də görürsünüz. Bəzən kimsə kiməsə salam verəndə o təəccüblə bunu qarşılayır ki, bu niyə mənə salam verir? Halbuki Rasulullah sallallahu aleyhi ve sellemin hədisində deyilir, tanıdığına da, tanımadığına da salam verir. Gəlmişsən məscidə, məscidə gələnlər müsəlmanlardır. Tanıdın, tanımadın, salamını verir. Və nəhayət bir hədis deyim, yoxsa varlılar barədə yüzlərlə hədislər var. Onun üçün ayrıca bir vaxt ayırmaq lazım. Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, dörd fəzilətli dinar var. Dörd fəzilətli dinar. O dinarlardan biri kasıba verdiğin dinardır. Digeri kul azad etmek için xərclədiyin dinardır. Üçüncüsü Allah yolunda mücahidə xərclədiyin dinardır. Ve dördüncüsü ailene verdiğin dinardır. Dört fəzilətli dinar. Yani hədisdə təkcə dört dinardan söhbət gelmir ki, ancaq dört dinar belə. Bununla da savab qazanırsın. Yox. Mal dövlətinin hamısı dört yerə bölünür. Ve bu dört yere xərclənərsə,
bu dört istiqamətə xərclənərsə, ən fəzilətli dinar sayılır. İndi gəlin baxaq görək, varlılar kasıbların nəyinə qiftə edirlər? Kasıblarda nə var ki, varlılar onlara qiftə edir? Həqiqətən kasıblar, kasıb möminlər daha doğrusu, qiftə olunmağa layiqdir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, cənnətə baxdım və onun sakinlərinin əksəriyyətinin kasıblar olduğunu gördüm. Varlılar isə mömin olmağına baxmayaraq, sorğu sualları qurtarana dək və cəhənnəm əhli ateşə giriftar olana dək ləngidilər, cənnətə girmədilər. Fikir verirsinizmi? 50 min il sorğu sual olunacaqlar. Baxmayaraq ki, mömindirlər. Qazandığını haradan qazanıb, hara xərcləyib, nə cür qazanıb, nə cür xərcləyib, hər bir qəpiyinə qədər sorğu sual olunur. Peyğəmbər sallallahu aleyhi ve sellem möminləri vəsf edir, deyir ki, daha doğrusu ona sual verilən, suala cavab verir. Sual verilir ki, o sirat körpüsünü, Azərbaycanda ona qıl körpüsü deyilir, düşdən nazik, qılınızdan iti olan sirat körpüsünü ilk keçənlər kimlər olacaq? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kasıb mühafizlər. Dikkat edirsiniz mi? Kasıb mühafizlər. Cənnətə girənlər və məhz peyğəmbər olsa, peyğəmbərlərdən sonra cənnətə ilk girən də məhz onlar olur. Kasıblar. Kasıb halda verilən sədəqənin ləzzəti də başqadır. Özünüz bəlkə bunun ləzzətini duymuşsunuz. Kasıb olan vaxtlarınız olub, cibinizdə vurput 100 manatınız olub, onun 50 manatını kiməsə köməkli eləmişsiniz və varlı olduğunu sallar da olub, cibinizdə 10 min olub, onun 5 minini kiməsə vermişsiniz. Eyni dərəcədə, eyni qədərdə sədəqə vermişsiniz. Lakin əvvəlkinin ləzzəti daha çox olur. Elə belə deyil. Sahabələrdən biri deyir ki, vaxt var idi, kasıb mömin qardaşlarımız bizim yanımıza gəlib, bizdən kömək istəyirdilər, yemək istəyirdilər. Bizim özümüzün belə yeməyimiz olmadığından, lakin onların halına acıdığımızdan, yandığımızdan gedirdik, bazarda fəhləli edirdik, yük daşıyırdık və qazandığımız o bir oğuz, iki oğuz, xurmanı, buğdanı, arpanı gətirib onlara verirdik ki, acından ölməsinlər. Və bundan o qədər ləzzət alırdı. İndi isə hər birimizin yüz minlərlə var dövləti var. Qat-qat artıq Allah yolunda xərcləyir. Ancaq o vaxtki ləzzət başqa idi. Və sizin aranızda da həmçinin olur ki, 6-7 qardaşın arasında birinin maşını olur. Sınıqda alsaq bir sovet maşını. Bu 6-7 qardaş o maşının içində doluşub, cüməyə gedirmiş. Məğrib namazına gedirmiş. Sübh namazına gedirmiş. Və nə cür mehribançılıq olub, nədir bu qardaşlıq, bu şirinlik olub, siz özünüz onu yaxşı bilirsiniz. İndi həmin 6-7 nəfərin hər birinin özünün öz maşını var. O mehribançılıq, o qardaşlıq əvvəlki kimi qalıbmı? Özünüz özünüzü hesaba çəkin görəcəksiniz ki, həqiqətən də kasıb olan vaxtı xərclənən sədəqə başqa şeydir. Daha çox adama ləzzət edir. Qadın gəlir Ayşə radiyallahu anhın yanına. Ayşə radiyallahu anhın evində, daha doğrusu Allahın, Rəsulunun evində, Peyğəmbər sallallahu aleyhi ve sellemin evində cəmi 3 dənə xurma olur. O 3 dənə xurmanı Ayşə radiyallahu anhın qadına verir. Qadının da yanında 2 qız uşağı olur. O xurmalardan hər birinə bir dənə verir, birini də özünə götürür. Uşaqlar xurmanı yiyəndən sonra anasının üzünə baxır. O da əlindəki xurmanı iki yerə bölür, hərəsinə bir dənəsini verir, bir yarısını. Ayşə radiyallahu anh, bunu Peyğəmbər s.ə.və danışanda Rasulullah s.ə.və deyir ki, o qadın cənnəti qazandı.
Yarım hurma ilə cənnəti qazanan görmüşdünüzmü? Yarım hurma ilə təsəvvür edirsinizmi? Adam Allah yolunda yarım oğuz nəsə verə bilər, cənnəti qazana bilər. Adam da onlar ki, milyonlar xərcləyər, nəinki cənnəti, əksinə cəhənnəmi qazanır. Səad ibn-i Əbu Vəqqas radiyallahu anh, bilirsiniz nə cür mühtəşəm sahabi olur. O sahabə ki, Peyğəmbər s.ə.v. onu tərifləyir, deyir, bu mənim dayımdır, göstərin, görün, hansı birinizin belə bir dayısı var. O sahabə ki, Peyğəmbər s.ə.v. onun üçün ayrıca dua edir, deyir Allahım, Səad nə vaxt sənə dua eləsə onun duasını qəbul edir. O sahabə ki, Peyğəmbər s.ə.v. ona deyir, atam, anam sənə qurban. O sahabə ki, cənnətə müjdələnən 10 nəfərdən biridir. Xəlifəliyə namizəd seçilən 6 nəfərdən biridir. Bütün bunlara baxmayaraq, bir gün Peyğəmbər s.ə.v.in yanında sevinərək, Allaha şükür əlaməti olaraq deyir ki, Ya Rasulullah, həqiqətən biz Allah yolunda əlimizdən gələni edirik. Həm vuruşuruq, həm də var dövlətimizdən Allah yolunda xərcləyirik. Allah subhanahu teala bizə bu lütfü bəxşir. Bir çox qardaşlarımıza bunu bəxş eləmir. Kasıbları qəsb edir, Səad ibn-i Əbu Vəqqas. Sevinir ki, Allah təala ona var dövlət bəxş edir və o da Allah yolunda bu var dövlətdən xərcləyir. Peyğəmbər sallallahu aleyhi ve sellem onu tənbih edir. Bu cür sahabəni tənbih edir. İstəmir ki, onun qəlbinə riya gəlsin. Tənbih edir. Deyir isə, məyər sizə yəni varlıları qəsb edir. Aranızdaki kasıb, zəif, mömin qardaşlarınızın duaları sayəsində zəfər, qələbə, ruzu bəxş edilmirmi? Fəzilətə baxın kasıbların fəzilətinə, subhanallah. O kasıbların duaları olmasa, varlılar heç nə. Kasıb varlı kasıba əl tutur, kasıb da varlı üçün dua edir. Hər şey qarşılıqlı olur. Allah subhanahu teala hər ikisini uzandır. Bir dəfə sahabələrdən biri gəlir Peyğəmbər sallallahu aleyhi ve selləmə sual verir. Bir ya Rasulullah. Bizdən birimiz tək bir libasda namaz qıla bilərmi? Rasulullah sallallahu aleyhi ve selləm də ona təəccüblə sual verir. Deyir ki, aranızda iki libası olanı varmı? Bu hədisi oxuyanda bu mənə o qədər təsir elədi. Dedim, subhanallah, ya Rab, bir dənə libasları var idi. Bir dənə libasları var idi bu adamların. Allahın Peyğəmbəri təəccüblə soruşur ki, aranızda iki libası olanı varmı? Bizdə libasları var idi. Bəzilərinin bizdə fitəsi var idi. İndi deyəcəm kimlər? Bir yetim Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlir, deyir, ya Rasulullah. Abu Cəhlin üstünə getdim. Ondan əynimə geyməyə bir libas istədim. Mənə libas vermə. Məni qovdu. Mənə kömək elə. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, get Abu Bakr'ın yanına. Get Abu Bakr'ın yanına nə deməkdir? Rasulullah sallallahu aleyhi ve sellemin özünün libası yox idi. Bircə də libası var. Ona görə Abu Bakr radiyallahu anh'ın yanına göndərir. O kasıb zamanlar, o kasıb vaxtlar idi. Abu Bakr'ın yanına gəlir, Abu Bakr radiyallahu anh'ın libasını çıxarır, öz libasını ona verir. Yerdəki həsiri götürüb özü, o həsirə bürünür. Cəbrail aleyhisselam gəlir, Peyğəmbər s.ə.v. xəbər verir ki, Abu Bakr radiyallahu anh'ın belə bir hərəkət elədi. Özünə istədiyini müsəlman, mömin qardaşına istədi. Özünün ehtiyacı olur. Fikir verin, subhanallah. Allahın ən sevimli bəndəsinin bir libası var idi. Ümmətin siddiqi, ən doğru danışanı, birinci xəlifəsi, ən fəzilətlisi Abu Bakr radiyallahu anh'ın bir də libası var idi. Dəhşət, həqiqətən onu oxuyanda indiki günümüzə baxıram, və düşünürəm ki, vay bizim halımıza. Nə cavab verəcəyik? Səad ibn-i Əbu Vəqqas
bayaq dedim, radiyallahu anh, o cür varlı insan, Peygamber sallallahu aleyhi ve sellem'in ona dediği o tənbihdən, o sözdən sonra dərs alır. Ve elə dərs alır ki, ömrü boyu əlinə gələni ancaq Allah yolunda xərcləyir. Özünə demək olar ki, heç nə saxlamır. Ömər radiyallahu anh'ın yanına gəlir. Ömər radiyallahu anh deyir ki, sənin barəndə şikayət ediblər. Deyirlər ki, sən namazı düz qıldırmırsan, beyt olmalı düzgün bölüşdürmürsən və cümə axşamı gəlib cəmaata bir nəsihət eləmirsən. Sabahki cümə gününə hazırlıq görsünlər. Deyir, ya əmir əl-müminin. Vallahi ki, mən onlara Peyğəmbər sallallahu aleyhi ve sellemin namazını qıldırsam. Peyğəmbər sallallahu aleyhi ve sellem öyrətdiyi kimi o zəkatı, sədəqəni onların arasında bölüşdürürəm. O ki, qaldı cümə axşamı gəlib onlara nəsihət eləməməyimə, onun səbəbi var. Səbəbi odur ki, mənim cəmi bir cəl libasım var. Axşam onu yuram ki, cüməyə təmiz libasla yedir. Ömər radiyallahu anh başlayır ağlamağa. Bir-bir sənin haqqında elə belə də gözəl zəndəyir. Sad ibn Vaqqasa 20 min dirhəm verir. 20 min. Verir ki, öz ehtiyacı olan şeyləri alsın. Arxasınca da adamlar göndərir. Onlara da kifayət qədər pul verir ki, gedin baxın, görün Bəsrədə daha kimin nəyə ehtiyacı var, onlara köməkli eləyin və kasıblar nə qədər kasıb varsa onların adlarını siyahıya alın, gətirin mənə. Adamlar geri qayıdır, siyahını Ömər ibn Xattab radiyallahu anh'a verəndə baxır ki, Sa'd ibn Əbi Vaqqasın adı birindir. Bəsrəyə satan kimi o 20 min dirhəmi kasıblara paylayır. Bəsrənin əmiri idi. Subhanallah. Əmir. Həqiqətən də Allah subhanahu təala o cür insana və o cür insanlara o niməti bəxş edib ki, indi bu dəqiqə biz onların adlarını çəkirik. Məclislərdə onların adları çəkilir. Halbuki o məclislərdə iştirak edənlər öz atalarının, babalarının adlarını yad eləmirlər. Onlar üçün dua eləmək yadlarına düşmür. Ancaq bu cür sahabələr üçün dua edilir. Rəhmət oxuyurlar. Radiyallahu anh deyilir. Bu sahabələr dillər əzbəridir. Dillər əzbəridir. Kâb ibn-i Məlik radiyallahu anh bilirsiniz, bu sahabə o üç nəfərdən biridir ki, Təbuk döyüşündən yayınır və 40 gün, daha doğrusu 50 gün heç kəs onları danışdırmır. 50 gündən sonra Allah s.ə.v. onların tövbəsini qəbul edir. Və uzun hədisdir. O hədis barədə dəfələrlə danışmışam. Bu hədis Səhih Buxarədə keçir. Orada da oxuya bilərsiniz. Çox təsirli hədisdir. Bu hədisdə bir məqam var. Kəb ibn-i Məlik radiyallahu anh deyir ki, sahabilərdən biri dağın başına qalxdı və oradan məni səslədi. Dedi, ey Kəb, sevin. Allah sənin tövbəni qəbul elədi. Mən sevincək bu müjdəni eşidəndən sonra sahabədən, qardaşımdan bir libas orucu alıb geyinib Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəldi. Qardaşı oğlu Abu Qatadədən bir libas orucu alır, o libası geyinir və Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlir. Qaça-qaça. Sevincək gəlir ki, tövbəsi qəbul olur. Orucu libas alır. Təsəvvür edirsinizmi bu nə demək? Bu adamlar nə cür yaşayırdılar? Allah yolunda nələr eləyirdilər ki, özlərinə heç nə qalmadı. Mus'ab ibn-i Umeyr radiyallahu anh bu sahabə haqqda keçən dəfə sizə danışdı. Bu sahabə nədir fəzilətli sahabə oldu. Ən zəngin adam ən kasıb sahabəyə çevrilir. Və vəfat edəndə əynində nəinki libas bizdə kisəsi olur. Bu adamın heç libası yox idi, libası. Bizdə kisəsi var idi, göbəkdən dizə qədər övrət yerini örtürdü. Dəfnindən əvvəl Uhud şəhidlərini dəfn edəndə Peyğəmbər sallallahu əleyhi və səlləm gəlir,
Musab'ı görəndə başlayır ağlamağa. Onun varı olduğu günləri də xatırlayır. Bu dünyadan bu cür vəziyyətdə bizdə fitəylə köçdüyünü də görür. O cür nə də dəfn edirlər. Yuxarı hissəsini fitəylə örtürlər, aşağısını isə otma. Libası yox idi adamın. Sa'd ibn Əbi Vəqqas radiyallahu anh onun barəsində görülənir. Deyir ki, Musab ibn Ümeyr Məkkə cavanlarının ən zəngini, ən yaraşıqlısı, valideynlərinin əziz xələfi idi. Elə ki, müsəlman oldu. Valideynləri onun başına olmasın müsibətini gətirdilər. Mən onun nə əziyyətlər çəkdiyinin şahidi olmuşum. Bu adamın əyninə geyməyə bir libası yox idi. Bizdə fitəsi var idi ki, onunla göbəkdən dizə qədər övrət yerini bağlayırdı. Çox vaxtı acından huşunu itirib yerə yıxılar və biz onu çiynimizə alıb aparardıq. Diqqət edin, bir neçə sahabənin sal çəkdən başda da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem olmaqla. Bunlar kasıb idilər. Bunların əyinə geyməyə bircə libasları var idi. Bunlar doyunca buğda çörəyindən yiyə bilmədilər. Nə olsun? Onlar cənnəti qazandılar. Cənnəti. Ömər ibn Xattab radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına gəlir. Hücrəsinə daxil olur. İçəri baxır, içəri heç nə görmədikdə bir həsir, bir dəri, biraz da xurma, su görür və başlayır ağlamağa. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, niyə ağlayırsan? Deyir, niyə ağlamayın, yarasınlar. Mən görürəm ki, sən Allahın ən sevimli bəndəsi belə azınacaqlı vəziyyətdə yaşayırsan, Rum, Fars imperatorları isə saraylarda cah-calal üçündə yaşayırlar. Rasulullah sallallahu aleyhi ve sellem ona elə bir söz deyir, elə bir kəlmə deyir ki, o ona bəhs edir. Bizə də bəhs edir. Deyirəyəm mən, istəmirsəm ki, dünya onların ahirət isə bizim olsun. Abdullah ibn Məsud radiyallahu anh sözünü yadınıza salıram. Demişdir ki, Allah s.ə.v. var dövləti sevdiyinə də verir, sevmədiyinə də. İmanı isə ancaq sevdiyinə verir. Əgər möminsinizsə, Allah'a iman gətirmişsinizsə, yəqin bilin ki, Allah sizi sevir deyə o imanı sizə bəxş edir. Və o, kasıb möminlər cənnəti qazandılar, bayaq dediyim kimi. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü o kasıblar, mücahidlər, gələcək cənnətin qapısına, qapısını döyəcək və cənnət gözətçiləri deyəcək, nə tez haqq hesab olundunuz. Onlar da cavabında, bizim nəyimiz var idi ki, haqq hesab olmaq? Bir qılıncımız var idi, çiğnimizi atıb onu, Allah yolunda gedib vuruşub, şəhid olun, deyəcək. Dikkat edirsiniz mi? Subhanallah. Kasıb mücahidlərin, mühacirlərin, möminlərin fəzilətinə baxın. O kasıblardan birini sizə misal çəkin. Heç adı bəlli deyil. Hədisdə adı çəkilmir. Adını bilmirik. Ancaq fəzilətinə baxın. Gəlir Rasulullah sallallahu aleyhi ve sellem yanına. Deyir, ya Rasulullah. Mənim rəngim qaradır. Zənci olur bu adam. Dərindən pis iyi gəlir. Özüm də gözəl deyil. Heç nəyim də yoxdur. Bunu ilə demək istəyir ki, var dövlətim yoxdur ki, Allah yolunda bir yaxşılıq edin. Gözəlliyim yoxdur ki, bir qadınla evlənim. Yanımda oturanlar üzümə deməsələr də məndən biraz uzaq oturur, biraz uzaq gəlir ki, bu iyidən əziyyət çəkməsin. Əlimdən gələn odur ki, gedim Allah yolunda vuruşum. Şəhid olun. Şəhid olsam mənim mükafatım nə olacaq? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, cənnə. Bir kəlmə bu sahabəyə bəhs edir. Peyğəmbər sallallahu aleyhi ve sellemin dediyinə əminliklə inanır. Ki əgər deyibsə, cənnəti qazanacaq. Döyüşlərin birində
şehitleri bir yere yığıp dəfn eləməyə hazırlaşarken Peygamber sallallahu aleyhi ve sellem gelir, bunu görür həmin adam. Gelir başının üstünde durur. Hələ qəbrə qoyulmayıb bu adam. Hələ yerdədir. Onunla danışır. Ona xitab edir. Bir vallahi ki Allah sənin rəngini dəyişdirib ağ eləyir. Dərindən gələn o iyi gözəlləşdirdi. Sənə çoxlu var dövlət, nimət bəxş etdi və hurilərdən birinin sənin cübbənin yaxasını açıb yanına daxil olduğunu görürəm. Bu bilirsiniz nə deməkdir? Bu anamlar. Bu adamın heç nəyi yox idi, heç nəyi. Amma gör nəyi qazandı. Heç bir şeyi olmayan adam cənnəti qazandı. Vallahi ki, ən varlı adam gətiriləcək qiyamət günü. Bir dəfə cəhənnəmə soxub çıxaracaqlar mı? Və soruşacaqlar, nə qədər şef gördün o dünyada deyəcək, heç nə qədər. Və ən kasıb adamı gətirəcəklər, bir dəfə cənnətə salıb çıxaracaqlar deyəcəklər, nə qədər əzab əziyyət çəkdin o dünyada deyəcək, heç nə qədər. Anamın. Budur Allahın verdiyi nimətin nəticəsi. Və varlıların kasıblara qibdəsi barədə bircə dənə rəvayət danışacağım. Çox mühtəşəm rəvayətdir və ibrətamiz bir şeydir. Dəfələrlə bunu danışmışam. Abdurrahman İbni Avf radiyallahu anh bilirsiniz nədir sahabı olur. Nə qədər Allah yolunda yaxşılıqlar edir. Ömür boyu sədəqəsi, zəkatı öz yerində, ölənə yaxın da Bədirdə iştirak edən 100 sahabiyə 170 kilo qızıl verir. Hərəsinə 1 kilo 700 gram. Peygamber sallallahu aleyhi ve sellem'in zövcələrinə 170 kilo qızıl verir. 9 zövcəsi arasında bölüşdürülür. Yüzlərlə kölə azad edir bu adam. Bu qədər yaxşılıqların qarşısında, bu qədər fəzilətin qarşısında bilirsiniz nədir fəzilətli insan olur. Cənnətlə müjdələnən 10 nəfərdən biridir. Xəlifəliyə namizəd 6 nəfərdən biridir. Cənnətlə müjdələnən sahabədir bu adam. Yeganə sahabədir ki, Peyğəmbər s.ə.v. sağlam vaxtında onun arxasında namaz qılır. İmamlığı o eləyir. Yeganə sahabədir. Bu cür sahabə ölüm ayağında ikən qarşısına gətirilib qoyulan yeməyi görəndə başlayır ağlamağa. Hansı bir müsəlmanın qarşısına yemək qoyulub və o yeməyi görüb ağlayır. Görmüşsünüz elə bir şey. Niyə bu ağlayır? Sahabə niyə ağlayır yeməyi görəndə? Niyyətini soruşurlar ondan deyir ki, qardaşım Mus'ab ibn Umeyr yadıma düşdü. Aramızda ən zəngin, ən yaraşıqlı, ən varlı adam idi. Elə ki, müsəlman oldu, hamımızdan kasıb oldu. Ən kasıbımız. Bu dünyadan bir fitə ilə köçdü. Bir fitədən başqa heç nə vara bilmədi. Ancaq o cənnəti qazandı. Allah subhanahu teala onun və onun kimlərinin barədə ayə nazil etdi. Ricalun sadəqu məhədullah aleyh və minhum mən qada nəhləhu və minhum mən yantasır. Möminlər arasında elə kişilər var ki, onlar Allaha verdiyi əhdə sadiq qalıb Allah yolunda vuruşub şəhid olur. Kimisi də şəhid olmağını gözləyir. Həmsinin yenə onlar barəsində Hud döyüşündə ayə nazil olur. وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِلُوا فِي سَب۪يلِ اللّٰهِ اَمْوَاتًا بَلْ اَحْيَاءٌ اِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Allah yolunda öldürülənləri ölü sanmadır. Onlar diridirlər. Allah'ın onlara verdiği ruzudan yiyib içirlər. Cənnətdə kef çəkirlər. Abdurrahman İbn Avf'ın sözünə baxın, görün nə deyir? Radiyallahu anh deyir ki, mən isə qorxuram, bu nimətlər mənə ancaq bu dünyada verilmiş olsun. Subhanallah, görün bunu kim deyir? Görün bunu kim deyir? Və sonda biz nə deyək? Biz onların heç yarım oğuz verdiyi sədəqəsinə sata bilmirik. Biz nə cavab verəcəyik? Qazandığımızı hardan qazanmışıq, hara xərcləmişik, nə cür qazanmışıq, nə cür xərcləmişik? Nə cavab verəcəyik? Lakin yenə qayıdıram Allah Subhanahu-taala-nın ayətinə. İnnemə əkramukum indəllahi ətqakum. Allahdan ən çox qorxan, Allah yanında ən hörmətli olanınız, Allahdan ən çox qorxanınızdır.
İstər varlı oldunuz, istər kasıb oldunuz, Allah üçün heç bir əhəmiyyət kəsb eləmir. Allah üçün fərq eləmir. Allah üçün ancaq təqvanızdır. Allah yanında Allahdan ən çox qorxmağınız, ən hörmətli olmağınız deməkdir. Allahdan da istəyim budur ki, istər varlı olduq, istər kasıb, hər bir halda bizə Allahdan qorxmağı, Allahdan qorxanlarla dostluq etməyi, onlarla bir yerdə olmağı, onlarla bərabər Peyğəmbər s.ə.v-in hovuzunun ətrafında toplaşıb onlarla bərabər cənnətə daxil olmağa bizə nəsib eləsin. Subhanakallahumma ve bihamdik, eşhedü en la ilaha illa ente, estağfiruke ve etûbü ileyk.